Xiaomi istifadəçilər üçün yaxşı xəbər var. Yeni əldə olunan məlumatlara əsasən Android 11-in test olunduğu Mi və Redmi smartfonlarının adları məlum olub. Koronavirusla adı dillərdən düşməyən Bill Gates isə gələcək üçün yeni təhlükəli açıqlamalar verib. O, koronavirusdan daha böyük bir bəlanın bizləri gözlədiyini dilə gətirib. Donald Trump'ın TikTok'a 45 gün vaxt verdiyi bir zamanda isə tədqiqatçılar fake internetini hack eləyə biliblər. Ötən həftənin ən yadda qalan texnoloji hadisələrinin qısa xülasəsinə Azərselin təqdimatında TechNews'da nəzər salaq. Azərsel, rəqəmsal dünyanı yarat. Xiaomi şirkəti Android 11 əməliyyat sistemi əsasında çalışacaq, MIUI 12 istifadəçi interfeysi üzərində çalışır. İndi isə Xiaomi forumunda bu əməliyyat sistemini əldə edəcək smartfonların siyahısı qeyd olunub. Siyahada Mi 10 seriyası, Mi Note 10 seriyası, Redmi K30'lar, Mi 9, Redmi 9.9a, Note 9 seriyası və digər yeni cihazlar yer alıb. Yayımlanan tam siyahıya YouTube videomuzun təsvirində qeyd olunan link vasitəsilə baxa bilərsiniz. Təxminən 5 il əvvəl Bill Gates yeni növ infeksiyanın yarana biləcəyinə qarşı hazırlıqlı olmağın vacibliyini bildirmişdi. Nəticədə koronavirus ortaya çıxdı və bundan sonra Bill Gates konspirologlar arasında şübhəli şöhrət qazandı. Koronavirus pandemiyası onun qorxularını təsdiqləyəndən sonra Bill Gates koronavirusdan daha ciddi olacaq bir problem barəsində yenidən xəbərdarlıq eləyir. Söhbət iqlim dəyişikliyindən gedir. O, əmindir ki, iqlim fəlakəti hər il koronavirusdan 5 dəfə daha çox adamın həyatına son qoyacaq. Qeyd eləmək lazımdır ki, koronavirus 6 ay ərzində 700 min nəfər insanın həyatına son qoyub. Bill Gates koronavirusdan ölüm səviyyəsini hər il yüksələn temperatur səbəbilə baş verəcək ölümlərin artım səviyyəsi ilə müqayisə edib. Onun fikrinə görə 2100-cü ilə kimi iqlim dəyişikliyi koronavirusdan 5 dəfə daha çox ölümcül olacaq. Koronavirusun nə dərəcədə qorxunc olmasına baxmayaraq, iqlim dəyişikliyi daha qorxunc ola bilər. Əgər siz iqlim dəyişikliyinin nə dərəcədə zərər verəcəyini anlamaq istəyirsinizsə, COVID-19'a nəzər yetirin və ondan baş vermiş bütün əzabları daha uzun zaman müddətinə uzadın. Əgər biz global iqlim dəyişikliyinə qalib gəlməsək, pandemiyanın gətirdiyi ölüm və səfalət mütəmadi şəkildə baş verən hallardan biri olacaq deyə Bill Gates qeyd edib. ABŞ prezidenti Donald Trump Amerikalıların TikTok servisindən və WeChat messengerindən istifadələrini qadağan eləyən bir sıra göstərişi imzalayıb. Qadağalar 45 gündən sonra qüvvəyə minəcək. Bu qadağaların qüvvəyə minmələrindən sonra istənilən ABŞ şirkəti TikTok və WeChat ilə əməkdaşlığa görə cərimələnəcək. TikTok'un bloklanması öz növbəsində bu servisin söz sahibi olan ByteDance şirkəti və onun strukturuna daxil olan digər şirkətlərlə əməkdaşlıqları avtomatik olaraq qadağan edir. Microsoft isə ByteDance şirkəti arasında olan mümkün satın alma danışıqlarını aparır. Qısacası, Trump'ın Çinə təklifi ya bu platformanı bizə satın, ya da Amerikada qadağa qoyuruqdur. Heç kəsə sirr deyil ki, hakerlər kompüterləri hack edə bilirlər. Lakin çox az adam düşünür ki, məlumatları kompüterə çatmamışda uğurlamaq mümkündür. Məsələn, məlumatın peşdən istifadəçi cihazına ötürülməsi zamanı. Oxford Universitetində olan tədqiqatçı bunun göründüyü kimi elə də çətin iş olmadığını sübut edib. İlk görünüşdən peşi hack eləmək qeyri-mümkün kimi bir şey görünür, lakin məlum olub ki, bunu etmək sadəcə olaraq peşin yer kürəsinin orbitindəki yerini təyin eləmək, antenanı ona tərəf yönəltmək və məlumatların yazılması üçün nəzərdə tutulmuş proqram təminatını işə salmaq qədər bəsitdir. Antenanın və onun üçün nəzərdə tutulmuş receiverin alınmasına isə sadəcə olaraq $300 vəsait xərcləmək lazımdır. Məsələ burasındadır ki, peşdən ötürülən məlumatın böyük bir hissəsi şifrələnməmiş şəkildə olur. Trafikin qorunması isə bağlantı sürətini azaldır. Oxford Universitetində olan James Power məhz bundan yararlana bilib və sübut edib ki, gələcəyin interneti hələ ki tam təhlükəsiz deyil, amma hələ ki. Yəqin Elon Musk mühəndisləri buna da bir çarə tapırlar. Bu həftəlik bu qədər. Gəlin həftənin ən önəmli xəbərini rəydə müzakirə edək. Sizcə iqlim dəyişikliyi bir neçə il sonra həyatımıza koronavirus qədər təsir edə biləcəkmi? Bill Gates yenə bizim bilmədiyimiz nəyi bilir? Kanala abunə olmaq və bizi Instagramdan izləyirsinizsə, videolarımızı sev etmək yaddan çıxmasın. Salam əziz dost, aşağıda gördüyün bu videoda sənə maraqlı ola bilər. Keçid elə, bax, izlə və kanalımıza abunə olmağı yaddan çıxarma.